Tovuz rayonunda intihar hadisesi baş verib. Hüquq mühafizə orqanlarından Tovuz xəbərə verilən məlumata görə hadisə bir neçə gün əvvəl baş verib. Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasının 4-cü kurs tələbəsi Paşa Mehdiyev intihar edib. Hadisə Tovuzun aşağı Öysüzlü kəndində qeydə alınıb. 2001-ci il təvəllüdlü Paşa Mehdiyevin hansı səbəbdən intihar etdiyi hələlik bəlli deyil. Bir daha qeyd edək ki, özünü asaraq intihar edən tələbə Azərbaycan Dövlət Bədən Tərbiyəsi və İdman Akademiyasında futbol ixtisası üzrə təhsil alırmış. Faktla bağlı araşdırma aparılır.